Bugün Azərbaycanın ümummilli lideri, müasir Azərbaycan dövlətinin banisi Heydər Əliyevin anım günüdür. Heydər Əlirzoğlu Əliyev 1923-cü il mayın 10-da Naxçıvanda anadan olub. 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun Memarlıq Fakültəsinə daxil olub. Lakin 2-ci Dünya Müharibəsinin başlanması ilə əlaqədar təhsilini yarımçıq qoymalı olub. 1941-ci ildən Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının Xalq Daxili İşlər Komissarlığında şöbə müdürü və Xalq Komissarlığı Sovetində məsul vəzifələrdə çalışan Heydər Əliyev 1944-cü ildən dövlət təhlükəsizliyi orqanlarında işə göndərilir. 1995-ci ilin iyun ayında ölkə ictimaiyyəti qarşısında çıxışı zamanı Heydər Əliyev bu sözləri deyib. Dəfələrlə demişəm, həyatımın son dəqiqəsinə qədər mən bu xidməti edəcəyəm və heç bir şey məni qorxutmur, heç bir şey də məni çəkindirmir və mən bütün bu təxribatların, terrorların qabağında durmuşam və duracağam. Azərbaycanın müstəqilliyini qorumuşam, qoruyacağam. Leninqrad və Moskva şəhərlərində xüsusi ali təhsil alan ümummilli lider 1957-ci ildə Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsini bitirib. Dövlət təhlükəsizliyi orqanlarında 25 il çalışan Heydər Əliyev 1964-cü ildən Azərbaycan SSR-i Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsinin sədr müavini, 1967-ci ildən sədri vəzifələrində işləyərək general-mayor rütbəsinə qədər yüksəlib. Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin 1969-cu il iyul plenumunda Heydər Əliyev Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilərək Respublikanın rəhbəri təyin olunur. 2001-ci ilin noyabr ayında Dünya Azərbaycanlılarının birinci qurultayında Heydər Əliyev bu sözləri deyib. Əziz həmvətənlər, bir daha öz ürəyimdən gələn fikirləri bildirmək istəyirəm ki, hər bir insan üçün onun milli mənsubiyyəti onun qurur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam. Ulu Öndər 1976-cı ildə Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsi Siyasi Bürosu üzvlüyünə namizəd, 1982-ci ilin dekabrında isə Siyasi Büronun üzvü seçilərək SSR-i Nazirlər Soveti sədrinin birinci müavini vəzifəsinə təyin edilir. Bu vəzifədə işləyərkən Heydər Əliyev SSR-nin iqtisadi, sosial və mədəni həyatının ən mühüm sahələrinə rəhbərliyə edib. Heydər Əliyev 20 il ərzində SSR-i və Azərbaycan SSR-i Ali Sovetlərinin deputatı, 5 il SSR-i Nazirlər Soveti sədrinin birinci müavini vəzifəsində çalışıb. 1987-ci ilin oktyabrında Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsi siyasi bürosunun və şəxsən baş katib Mixail Qarbaçovun yeritdiyi siyasi xəttə etiraz əlaməti olaraq Heydər Əliyev tutduğu vəzifələrdən istefa verib. 1990-cı il yanvarın 20-sində Sovet qoşunlarının Bakıda törətdiyi qanlı faciənin ertəsi günü ümummilli lider Azərbaycanın Moskvadakı nümayəndəliyində bəyanatla çıxış edərək Azərbaycan xalqına qarşı törədilmiş cinayətin təşkilatçıları və icraçılarının cəzalandırılmasını tələb edir. SSR-i rəhbərliyinin ikiyüzlü siyasəti nəticəsində Dağlıq Qarabağda yaranan kəskin münaqişə vəziyyətinə etiraz əlaməti olaraq, Heydər Əliyev 1991-ci ilin iyulunda Sovet İttifaqı Kommunist Partiyasının sıralarını tərk edir. 2000-ci ildə ictimaiyyət qarşısında çıxışı zamanı ümummilli lider, Ermənistanın Azərbaycana təcavüzü nəticəsində torpaqlarımızın bir qisminin işğal edilməsini Azərbaycanın 20-ci əsrdə ən böyük faciəsi adlandırır. Bu faciəni hamımız yaşayırıq, bütün Azərbaycan xalqı yaşayır. Ancaq bu faciənin əzab əziyyətlərini, ən ağır çətinliklərini yaşayan bizim qaçqın, köçkün vəziyyətində olan vətəndaşlarımızdır. Bütün Azərbaycan xalqını əmin edirəm ki, bu faciəli həyat bir çox il davam etsə də bunun sonu var. Mütləq Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunmuş torpaqlar azad olunacaq. 1990-cı ilin iyulunda Azərbaycana qayıdan Ulu Öndər öncə Bakıda, sonra isə Naxçıvanda yaşayıb. Elə həmin il Azərbaycan Ali Sovetinə deputat seçilib. 1991-1993-cü illərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri, Azərbaycan Respublikasının Ali Məclisinin sədr müavini vəzifələrində çalışıb. 1992-ci ildə Yeni Azərbaycan Partiyasının Naxçıvan şəhərində keçirilən təsis qurultayında Heydər Əliyev partiyanın sədri seçilib. 17 noyabr 1990-cı ildə Naxçıvan Muxtar Respublikasının Ali Sovetinin sessiyasında məhz Heydər Əliyev Azərbaycan Demokratik Respublikasının üç rəngli bayrağının Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi qəbul edilməsi təşəbbüsünü ortaya qoyub.
Naxçıvan Muxtar Respublikasının Ali Məclisi Azərbaycan Respublikasının Ali Qanunverici Hakimiyyət Orqanının xahiş edir ki, Azərbaycan Respublikasının devlət rəmzlərinə baxılsın və Azərbaycan Respublikasının milli tarixi ənənələrinə uyğun yeni devlət rəmzləri, bayrağı, gerbi və himni qəbul olunsun. 1993-cü ilin may-iyun aylarında hökumət böhranının son dərəcə kəskinləşməsi nəticəsində ölkədə vətəndaş müharibəsinin baş verməsi və müstəqilliyin itirilməsi təhlükəsi yarananda Azərbaycan xalqı Heydər Əliyevin hakimiyyətə gətirilməsi tələbini irəli sürdü və Azərbaycanın o dövrkü rəhbərliyi Ulu Öndəri Bakıya dəvət etməli oldu. 1993-cü ilin iyunun 15-də Azərbaycan Ali Sovetinin sədri seçilən Heydər Əliyev İyulun 24-də Milli Məclisin qərarı ilə Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirməyə başlayıb. Elə həmin il oktyabrın 3-də keçirilən səsvermə nəticəsində Azərbaycan Respublikasının Prezidenti seçilib. 1993-cü il oktyabrın 10-da ümummilli lider andiçmə mərasimində çıxışı zamanı bu sözləri deyib. Belə bir yüksək və məsuliyyətli vəzifəni özlərimə götürərək mən birinci növbədə Azərbaycan xalqının zəkasına, müdrikliyinə, qüdrətinə güvənirəm, arxalanıram. Əmin etmək istəyirəm ki, bu ümidləri doğrultmaq üçün əlimdən gələni əsirgəməyəcəyəm. 1998-ci il oktyabrın 11-də keçirilən seçkilərdə Ulu Öndər yenidən Azərbaycan Respublikasının prezidenti seçilib. Öz namizədliyinin növbəti prezident seçkilərində irəli sürülməsinə razılıq verən Heydər Əliyev, səhhətində yaranan problemlərlə bağlı 2003-cü il oktyabrın 15-də keçirilən seçkilərdə iştirakdan imtina edib. Müstəqil Azərbaycan dövlətinin əsas ideyası azərbaycançılıqdır. Hər bir azərbaycanlı öz milli mənsubiyyətinə görə qürur hissi keçirtməlidir. Və azərbaycançılığı, Azərbaycanın dilini, Azərbaycanın mədəniyyətini, Azərbaycanın milli mənəvi dəyərlərini, adət-ənənələrini biz yaşatmalıyıq.